Heç yadımdan çıxıb, Laplandiyadan gəlmişsən, ay kişi, sən hardan biləsən xaş nədir? Bura xudatdır, ay, bizə oradan iki dənə qəşək sarımsaqlı xaş, gətir bir dənə Şaxta babaya bir dənə xaş qonaqlığı verəcəm, gəl görəsən. Xaş deyirəm, isə kılın kimi, ay kişi, yiyirsən, barmaqlarını yalmıyorsan, bax, belə bir şeydir. Xaş, sad, gətir qadanalım, gətir o sarımsaqlı xaşdan bizə bir dənə, bəh, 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 xaş, ey, xaş, gətir bunun birini verək, ah. Şaxta babaya sən onu bərik tut, xaş, xaş, this is, ay, traditional, ay, traditional, xaş, bax, qaşıqla, sarımsaqdan da tök, bəh, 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 bəh. Xaş, aşıq, bəri dur görüm. Gör nə deyirəm. Orada o başı xamırlıdan varmı? Bu Şaxta babadan ayıqdan, yaşlı adamdır, onun yanında mən elə də içməyə ayıb olar. Sən ala bu butulkanı, get, tök onu ora, onu gətir gəl. Davay. Nətərdir? Xaş deyir bu, əyaqlar, nə bax? Malın bu əyağından, qolundan. Pişirirlər, qaynadırlar. Bu, adamı bilirsən nə qarır. Şaxta baba, bu sağlığı da qaldırıram. Sənin o Laplandiyadakı, arvad uşağın, nəsilinin, yaxınının, qardaşının, bütün hamısının sağlığı olsun. Disəlamat qal. Ayan ver, bəh. Ayan ver, bəh! Xaş görmüşsən sənə kişi, xaşdan yemişsən davliyə niyə vurub kəlixə çax? İndi çıxacaq, hamıya düzələsən, xaşın davliyə niyəsidir. Xaş qabağın yerilə gedir, de görüm neyinə düşəm. Şaxta baba, nalay, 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 nalay. Nəcmət istəyə bu, ölüm sənə! Siz nə bilirsiniz xaş nədir? Gel, gel, çıxacaq, hamıya düzələsən, dur, dur. Dur, dur.